Amerika Birleşmiş Ştatları tarixində ilk dəfə hərbi dəniz qüvvələrinin qərargah rəisi qadın olacaq. Prezident Joe Biden bu vəzifəyə Admiral Liza Franchettini irəli sürüb. Namizədliyi Amerika Birleşmiş Ştatları Senatında təsdiq olunduqdan sonra o vəzifəsinin icrasına başlayacaq. Franchetti hazırda Amerika Birleşmiş Ştatları Hərbi Dəniz Qüvvələrinin Əməliyyat Şöbəsinin rəis müavindir. Əvvəllər isə o Amerikanın Aralıq dənizindəki 6-cı donanmasına, Koreyadakı aviadaşıcıların zərbə qruplarına rəhbərlik eləyib. Habelə Amerika Birleşmiş Ştatları ordusu qərargah rəislərinin Birleşmiş Komitəsində strategiya, plan və siyasət üzrə direktor vəzifəsini tutub. Biden Franchettinin 38 illik hərbi təcrübəsinə əsaslanaraq onu bu vəzifəyə irəli sürüb.